Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hacı Şahinin yerine bugünden sonra kim təyin olunsa da onu əvəz edə bilməyəcək. Azərbaycan dəyərli və olduqca savadlı bir din xadimini itirdi. Bu sözleri referans AZA açıqlamasında ilahiyyatçı Elşad Miri deyib. O, Hacı Şahinin İslam dininin en güzel seviyede təbliğ edən bir şəxs olduğunu dilə gətirib. Son zamanlar Hacı Şahinin yerine kimin gələcəyi aktual məsələlərdən biridir. Lakin mən belə düşünürəm ki, Hacı Şahinin yerinə kim təyin olunsa, olunsun, o şəxs Hacı Şahini əvəz edə bilməyəcək. Çünki Hacı Şahin kimi dininə və əqidəsinə bağlı ikinci bir şəxs ağlıma gəlmir. Düzdür, Hacı Şahinin bəzi dedikləri ilə, bəzi çıxışları ilə razılaşmırdım. Onu qınayırdım. O özü də məni bəzən dediklərimə görə tənqid edirdi. Mənimlə razılaşmırdı, amma bu danılmazdır ki, Hacı Şahin çox gözəl insan, çox savadlı din xadimi idi. O bu yaşda ölümü qazanmamışdı, amma aramızdan tez köçdü. Ona Allahdan rəhmət diləyir, yaxınlarına və sevənlərinə isə səbir arzu edirəm.